Hər kəsə salam dostlar, Məmməd Abdullah. Bu gün yəni ilə qarşınızdayam. Bu video başlığı gördüyünüz kimi Lian Burning Token-i tanıtacağam. Bu token nədir, nə deyilir, nə işə yarayır, hamsı haqqında məlumat verməyə çalışacağam. Videoya sevmə, kanalıma abunə olma, videonu bəhmə də tox götəzə biləcəm. Siz də yorum ətrafını mənə bildirməyə və lan çıxartmayın. Əgər bundan hamsı elədirsə ki, təfə vidədirsə. Gördüyünüz kimi qitayımızın ana planı bu şərtlər daxilində qarşına və, və, və səhifə açsa və burada belə bizə belə bir onun üçün logo segmenti. Yəni bunu kan yandıracaqlar dostlar. 22 gün sonra bu token yanılacaq. Bildiyiniz kimi token yandıranda qiyməti çox böyük təsir edir. Yəni bu böyük təsir edə dostlar. Təbii ki, indi alanlara mən də çox böyük xeyir verə bilər. Təbii ki, indi mən yatırım tövsiyə bilmirəm. Sadəcə informatika xarakterli video çəkirəm. Bu ola da bilər, o da edə bilər. Ona görə həm özünüz araşdırıb yatırım etməyin tövsiyə edirəm. Burada yəni burning plan var dostlar. Planı baxa bilər. Gördüyünüz kimi görə bir plan gruplar burada. Burada gör e, sentyabr 21 yandırıblar, oktyabr 21 yandırıblar, noyabr 21, dekabr 21 ve belə gördüğünüz gördüyünüz yandırmağa davam edəcəklər. Yəni hər dəfə nə qədərsə yandırılacaq dostlar. Bu yandırılmaların miqbel məbləği yarım milyon dollardan çoxdur. Yəni gələcəkdə tokenin qiymətini görüm, hələ gəlir çıxmazda bu tokenin bu qiymət hələ gəlib çıxa bilər. Burada Lian-ın ICO satışı var dostlar. Yəni ICO satışını necə izləyə bilərik? ICO satışı nə qədər davam edəcək? Məsələn, onun haqqında məlumat verəcəm. Və sizin tək istəyimsə videonu bəyənməkdir. Bunların Telegram kanalını vasitə ilə dəqiqlə biləcəksiniz. Burada white paper-ə nə baxa bilər. Gördüyünüz kimi Astral holdingdir dostlar burada. Yəni özlərinin böyük bir holdingi var və holding öz tokenini çıxardı. Bu səbəbdən holdinglə olan bütün işlər, bütün ödənmələr bu tokenin vasitəsilə yerinə yetirməyi planlayırlar. Bu tokeni dünya səviyyəli bir token eləmək istəyirlər. Burada gördüyünüz kimi vaxt təqvimləri 37 səhifədən ibarətdir. Bu da tokeninə qarşı ciddi yanaşdıqlarını göstərir. Açarında da burada get free lyan deyə bir bölmə var. Yəni burada pulsuz lyan almaq deyə. Yəni girib buradan da istədiyiniz lyan götürə bilərsiniz. Burada get lyan oyun də Valve, yəni 80 15 dollarlıq bizə Valve-dən bu belə-belə. Burada gördüyünüz kimi necə ala bilərsiniz? Burada deyilir marketplace yeranən görə biləcək. Burada advizi adınız, məsələn mən indisə gördüyünüz qarşısında bu nə tələbə göndərəcəm? qəribli. Bu mənim mailin adresimdə aşağıdakı link edim profilini yazdıra. Mənimdə profil yoxdur, yaza bilmirəm. Yaşım neçəsə deyəyirəm. Daha sonra burada nə ilə məşğulam onu yazıram. Mən yəni ekspensiv ən çox olduğunuz nə dədir biliyiniz. Məsələn mən Lyon ofisdə deyə bilərəm, orada işləyə bilərəm. Tutaq ki, iş burada iş deyir. Məsələn C1 deyirəm. Məsələ, CEO, mən studentəm. Şuradakı şagird olaraq bunu yazıram. Referral kodum varsa onu daxil edirəm dostlar və daha sonra bura get freelancer deyirəm. Burada gördüyünüz kimi necə işləyəcək hər haqqında məlumat verir. Deyilən dostlar Marketplace hesabı açırsınız, daha sonra tokeni alırsınız və marketplace-də qeydiyyatdan keçisiz. Daha sonra yaxşı bir pul qazana, sizdən yani Incov servis, bizim olan servislərdən yarana biləcəksiz. Burda necə bilirəm, referral kodunu mən də qaydalar razıyam deyib get, freelance deyə bilərəm dostlar. Gördünüz ki, artıq burada belə bir işarə gəldi. Desən, qeydiyyatdan keçdim səhifəmizə səhv, də mən ora sorğu göndərdim. Burada sosial media hesablarına girib sosial media hesablarını dizayn edə bilərəm. Bəzən bir də göy nəfəs aldım. Burda gördünüz Leyan community var. Bunların community hesabına tərəf ata bilərəm. Gördünüz ki, mənalı mən hesabıma giriş eləməmişəm. Gördünüz 107ci səhifədən artıq da bir təqib heyəti var. Burda belə bir po post paylaşdılar. Leyan community on Discordda, end yəni, Discord sevirilərinə qoşula bilərsiniz. Burda linkə tıklayıb Discord platformasında 48 saat sonra aktivasiya veriblə. Burda Leyan community belə bir postu RT elib. Burda Leyan community haqqında məlumatlar veriblər. Öz planları və s. var. Bunların hamısını biz girib izləyə bilərik. Burda 15 dollarıq razılaşmaq üçün sizə eregen.ly-nı bizə linkini verib daxil olun bura. Məhabibləri, burada gördüyünüz kimi bütün məlumatları bizdə belə paylaşıb, e, yəni biz Elonların, Elonun davamçısı deyilikdir, yəni biz özümüzünə uyğun bir şirkət hazırlayırıq. Bildiyiniz kimi Elon Musk-ın Twitterləri və token yüksələrək qalxır, amma bu tokenlə olmamayacaq, dostlar. Burada artıq YouTuberlərə vlog veriblər, dostlar. Gördüyünüz kimi 5 dənə YouTube videosu paylaşıblar. Burada təbiri çox böyük irəliləyişdir. Yəni 5 dənə YouTube videosunu birdən birə paylaşmaq, yəni ona büdcə yatmaq həqiqətən çox yaxşıdır. Ən azından bunu bacara biliblərsə, deməli bunların büdcəsi və gələcəkdə yaxşı görə biləcəyik mənasında fikirləşirəm. Mən. burada Lian OTC deyə bir bölmə var dostlar. Gördünüz ki, gələcəkdə PayPal ilə ödəniş qəbul edəcəklərini deyilir və ya PayPal-la qəbul edəcək. Burada tokenin nə qədər professional olduğunu deyir. Yəni gördünüz ki, belə postlar paylaşıblar. Postlarda gördüyünüz burda 3-cü yandırma haqqında məlumat verir. Yəni postlar vəsaitə hamısı çox gözəldir. Girib siz də yararlana bilərsiniz bu tokenlə. Daha ətraflı məlumat almaq istəyirsinizsə dostlar, dediyim kimi bunların öz Discord kanallarına qoşula bilərsiniz. Discord kanallarında da məlumat ala bilərsiniz. Başqa da gördünüz ki, burada deyir ki, bütün haqqlar qorunur. Məncə bu token haqqında bütün məlumatları verdim. Başqa məlumatlar, bir də nə buy hissəsini vermədim. Buy hissəsi haqqında məlumat verəcəyəm sizə. Buy almaq bölməsi dostlar. Necə alabilərlər haqqında məlumat verə bilərik bizə Hey qiymətin qiyməti swap qiymətinin 4 dollardan aşağı düşməyacağını, indiki ICO satışının qiyməti 0.8-dən olacağını, ünisi swap exchange-də 5.8 dollardan istilənəcəyini deyir və tokenləri təxminən 7 gün ərzində avtomatik görə biləcəyimizdir. Burada minimum almaq 100 dollarlıqlayan, burada da 2000 dollarlıqlayan ola bilərsiz. Burada PayPal-la bu tokenləri vasitə ilə bilərsiz. Burada bank transferlərdən ala bilərsiz. Burada Crypto Connect-dən, Crypto Wallet-dən ala bilərsiz. Bir də USDT seçimi olması çox yaxşıdır. Gas fee yoxdur. Burada gördüyünüz kimi suallarınız varsa, burada suallarınızı soruşa bilərsiniz marketdən. Yuxarı çıxıram dostlar başqa da burada nə deyə bilərəm. Burada deyək ki 4 dənə bizim marketdə Leyan marketimiz olacaq. Burada bizə ən son suallar verilən formulları doldura bilərsiz. Daha sonra burada mən bir dəqiqə bunu düzdüyünü tü nədir sevirəm 2 dəqiqə məlumat atalım. Eee burada Liam paketi üçün təklif olunur. Hə, paket təklif etmək və s. də var. Yəni girib siz də burda incələyə bilərsiniz. Dədim kimi başqa heç nə yoxdur. Burda necə alınmaq olar? Ounu göstərə biləcəyəm. Liam adresini MetaMask üzərindən nəzərdə tuta bilərsiniz. Yəni MetaMask bunu bağlaya bilərsiniz. Burada da sizin MetaMask hesabınıza göndəriləcək. Gördüyünüz kimi wallet bölməsindən girib eləyəcəksiniz. Məndə onu bu açıqla təbii ki, mənə izləyənlərin hamısının bu haqqında məlumat var. Hə, Burda OTC-də yalnız istəyəndə belə bir yalana gətirib çıxardı. Burda biz kimiz bölməsindən haqqımızda veləyən iç işi deyə bir iki bölməyə bölünür. GGP Homesində bir-birincəliyə bilərik görək bunlar nədir. Bizdə deyilir ki, Lian deyir, Commit üçün çalışacaq dostlar. Yəni Commitin fikrini çox önəmsəyəcək. Commit nə deyəcəksə, oyun üzərində işləyəcək. Məsələn, Commitin bu günkü arzusu yeni bir YouTube verə, yeni bir exchange platforması olsun və yaxud da yeni bir Twitter influencer olsun. Onlar istəyəcəklər ki, orada reklam verərlər və Commit sözünü yerə səmimən orada reklam edəcəklər. Təbii ki, yəni, Commit idarə edəcək bununla bu tokeni, amma bunların da maliyyəsiz böyük bir şirkət olduğu üçün birlikdə işləyə biləcəklər. Təbii ki, bu işbirliyindən hər kəs qazancla çıxacağına ümid edirəm. Ə, başqa da deyə biləcəklərim. Bu token haqqında nə qaldı mənim? Məncə hər şey haqqında məlumat verdim və bir də nə mən bu tokenin Instagram hesabını incələmədim. Ə, hesablarında panel olmaması mənim həqiqətən çox xoşuna gəldi. Burada baylayan bölməsindən baylayan otelə də atır yenə biz. Yəni bu səfər indi incələdik. Panel olmaması çox yaxşıdır. Panel basmaqdan da panel olmaması çox yaxşıdır. Bildirirsiniz ki, çox saatlarda panel olur. Amma bu saatı panel olmaması mənim üçün bir növ gözmə girdi. Burada gördüyünüz kimi belə bir dizayn və qrafikdan həqiqətən gözəl bir dizayndır. Mən bəyəndim. E, bu də Lyan haqqında lap atır. Croft Groups, Networks, Community. Hamsı bunun içində olacaq dostlar. Gördüyünüz kimi belədir. Lyan Lyan komitətin haqqında məlumat verir bizə. Burada Discord kanalları haqqında məlumat verir. Daha sonra Discord kanallarını nənzəliyə bilərik. Burada niyə Lyan komitəsi və yəni market kaf haqqında, yəni marketplace haqqında market, məlumat verir bizə. Burada formu dolduran hər uyğunlayıcı üçün təməl yan topluluk kanallarına erişim ödərsizdir. Yəni əgər o formu doldurdussa, onların öz topluluk qrupu girişinə pulsuz girə biləcəksiniz. Təbii ki, bunu indi də edə bilərsiz, gələcəkdə də bilmədənsə. Burada rolatma haqqında məlumat verib. Yəni nə olacaq, nələr haqqında məlumat, girib hamınız bir-birinizə əля bilərsiz buranda. Burda fotonu daha yaxından bizə verir. Gördüyünüz kimi nələr olacaq, nələr yerinə yetiriləcək. Burda 2021-ci ildə olan hədəflər və 2022-ci ildə olan hədəflər haqqında məlumat verir. Ümumiyyətlə belə baxanda tokenin qrafiki də çox üst səviyyədədir. Mən çox bəyəndim. Burda SEC, SOF və digərləri var, dostlar. Burda lien ekosistem var və PEP2 və B2 foundation var. Bunlar nədir, dostlar? Yəni insanlar arasında olacaq əlaqədən bəhs edir. Liano ekosistemindən bəhs edir. Burada gördüyünüz kimi yalnız yandır yönətmə ərazində fəaliyyət göstərən kişilər və şirkətlər üçün kapsamlı bir işləmə mühiti yaradır. Yəni bunların ekosistemi altında dostlar böyük şirkətlər işləyə bilər. Bu da çox gözəl tərəflərindən biridir. Burada Lian para birimi olaraq yalnız bazarda para toplamaq və ya toplulukda oy kullanmaq üçün bir ödəniş aləti olacaq. Yəni ödəniş aləti üçün kullanadızaq bu da. Bu da çox gözəl tərəflərindən biridir. Bir də ortaqları Smart Marketing token var, Predict Manager var və Lian Vlog var bize ulaşın deyə burada gördünüz kimi öz şikayət adreslərini və sərədə veriblər. Yəni şikayət adresini də hər vermir. Bular verir dostlar. Bizə necə bildirməliyəm? Mən Abdullah ilə bir akkaunt açıram burada daxil oluram. Bir hesaboluşdu deyə dostlar. Mən hələlik hesabım var, amma burada göstərmək adına giriş edirəm sizlə bir yerdə. Ə, təbii ki gələcəkdə ə, bu token haqqında lap ikinci bir video çəkməyi çalışacağam dostlar. ICO satışı bitdikdən sonra gələcəkləri hədəf haqqında adminlərlə mütəmadi təmasda olam dostlar. Həqiqətən işinin əhlinə bilən insanlardır. Məncə bu token qabağa gedəcək. Təbii ki bu mənim öz düşüncələrimdir siz də gəlib burda istədiyinizi yaza bilərsiniz və ya hər hansı bir sualınız varsa, ala bilmirsinizsə, sata bilmirsinizsə, bunun haqqında soruşa bilərsiniz. Hələli sata bilmirsiz, düzdür. <laughs> Amma gələcəkdə ala bilərsiniz. Burada gördüyünüz kimi belə bir platforma var, Lean Community-nin. Burada secret və gizlilik bölməsi, burada kanalın mesaj iznində sahib olmaq üçün ad başlıqoluşdu və s. edir bölmədə nə sə yaza bilərsiniz. Təbii ki, burada ən önemli smet var, yəni məlumatlar bölməsi verilir. Bizə nə olub, nə keçəcək? Yəni yeni bir Youtuberlər, Elon Musk və s. hər şey haqqında məlumat verilir burada. Bu günlük belə kanalıma abunə olma, videom əməddə təzə video gəlməsin deyə yorum atıb mənə bildirməyə dən çıxartmayın. Əgər bunların hamısı nədilsə gələcək fədalı görüşdə sağ olun, sağ malat qanın öz yaş bağın sağ olun.